insanlar sahip olduklarıyla aramlık tapabilmirler. Ellerinde olandan aramlık tapabilmirler. Daha çoğuna sahip olmak istiyorlar. Daha çok şeyler istiyorlar ellerinde olsun. Ve ona gelip çatabilmeyen de elinde olandan ki aramlık tapabilmir. Daha çoğunu istiyor. Ve o daha çoğuna da çatabilmeyen de hüzün başlayır. Hayatın gəm qüssəsi başlayır. Dert dediğimiz, özümüzə dert elədiklərimiz. Biz bu hayata düz baxa bilsək, hayatın o dərdi yoxdur. Bizim özümüzə dert elədiklərimiz var. Bizim özümüzə dert yüklədiyimiz şeyler var. O da əlimizdə olanla istədiklərimiz arasındakı fərqdən yaranır. Biz müəyyən şeylərə sahibik. Daha çox şeylər istəyirik. O daha çox şeye çata bilməyəndə bizim hayatımızın qəm-qüssəsi başlayır. Dert başlayır bizdə. Ve bugün ona, dünya onu, insanı ona təhrik edir. Dünya insanı təhrik edir. Əlində olandan çox şey olsun səndə. Ve o çox şeyləri biz çata bilmirik adətən. Burada bizdə o depresiya başlayır, hüzün başlayır.